Antalya'da intim əlaqədə olmağa məcbur etdiyi keçmiş sevgilisi 19 yaşlı Zəhra Dəmirin ailəsi ilə yaşadığı evin qapısı ağzında intihar etməsinə səbəb olduğu iddiası ilə ömürlük həbs tələb edilən 18 yaşlı Süleyman Taruk sərbəst buraxılıb. Mərhum Zəhranın ailəsi və vəkili məhkəmənin bu qərarını eşidincə həyatlarının şokunu yaşayıblar. Vəkil Hadi Cin prosesdə ağlayıb. Cin, etiraz edirəm. Qadına şiddətin intihara səbəb olduğu məqamda məhkəmənin bu qərarını anlaya bilmirəm, deyib. Kəpəz qəsəbəsinin Ahatlı məhəlləsində yaşayan Zəhra Dəmir həmin məhəllədə qalan Süleyman Taruk ilə bir müddət yaxınlıq edib. Zəhra Dəmir münasibətlərinə son qoymağına baxmayaraq Süleyman Taruk gənc qızı rahat buraxmayıb. Tez-tez zəng edərək onu şantaj edəcəyi ilə hədələyib. Zəhra 10 dəfə telefon nömrəsini dəyişmək məcburiyyətində qalıb. Taruk axırıncı dəfə 28 sentyabrda Zəhra Dəmirə zəng edib. İddiaya görə gənc qızı yenidən onunla cinsi əlaqədə olmayacağı təqdirdə yaşadıqlarını ailəsinə açıb deyəcəyi ilə təhdid edib.